İzləyicilərimiz, yeni bir mənzilimiz çıxıb satışa, Xırdalan şəhərində yerləşir. 3 saylı məktəbin yaxınlığında yerləşir. Orijinal 2 otaqlı bir mənzildir. Burası mənzilimizin qonaq otağıdır. Burası mətbəx hissəsidir. Mənzilimiz təzə remontdan çıxıb, radiator, kombi sistemi, hər bir şey mövcuddur mənzilimizdə. Mənzilə daxil olduqda solda hamam sanuzeridir. Və burası koridor hissəsidir. Və belə geniş qonaq otağıdır. Kupça deyil, müqavilə iləndir bu mənzil. Yeni bir təmirdən çıxıb görürsünüz. Gördüyünüz kimi hələ də əşyalar var. Bu mənzilimizin qiyməti 74.500 manat. Kim bu mənzillə maraqlanmaq istəyirsə, zəhmət olmasa kanalımıza abunə olun. Nömrələrimizlə əlaqə saxlayın. Bu günə bu qədər. Var olun, sağ olun.